Məşhur Amerikalı MMA döyüşçüləri Justin Gage və Dustin Poirier UFC 291 turniri çərçivəsində üz-üzə gəliblər. Salt Lake City'de baş tutan və gərginliyi ilə diqqət çəkən qarşılaşma 2 raund davam edib. Justin Gage 2-ci raundda rəqibi üzərində nokautla qələbə qazanıb. Qeyd edək ki, bu 34 yaşlı Gage'nin qarışıq döyüş növləri üzrə turnirlərdə 25-ci qələbəsidir. O son döyüşündə Azərbaycanlı MMA ustası Rafael Fiziyev ilə üz-üzə gəlib. UFC 286 turniri çərçivəsində keçirilən və 3 round davam edən döyüşdən Justin Gage qalib ayrılıb. Dustin Poirier isə MMA kariyerası ərzində 14-ü nokautlu olmaqla 29 dəfə qələbə qazanıb, 8 dəfə isə məğlub olub.